2018-ci ildə sui-qəstə məruz qalan Gəncə şəhər icra hakimiyyətinin başçısı Elmar Vəliyevlə bağlı məhkəmə prosesi başlayır. Prosesdə iş üzrə təqsirləndirilən Yunis Səfərov və daha 12 nəfərin ittiham aktına baxılacaq. Günün səsi Ork saytının məlumatına görə istintaq Elmar Vəliyevi dindirə bilməyib. Buna səbəb keçmiş icra başçısının səhhətinin yaxşı olmadığı göstərilib. Məhkəmə öncəsi günün səsi orqun əməkdaşı Elmar Vəliyevlə danışa bilib. Sabiq icra başçısı ilə telefon söhbətini olduğu kimi təqdim edirik. Salam Elman müəllim. Kimdir? Günün səsi xəbər portalından sizi narahat edirik. Soruşmaq istədiyimiz bir neçə məsələ var. Birincisi bilmək istərdik, səhhətiniz necədir? Yaxşıyam, nə olub ki? Yəqin xəbəriniz var, Yunis Səfərov məhkəmə qarşısına çıxarılır. Yunis kimdir? Sizə sui-qəst cinayətini törədən şəxs. Hə, nə istəyirsən? Bilmək istərdik ki, məhkəməyə gedəcəksizmi? Nə məhkəməyi? Sən kimsən? Dedim axı, jurnalistəm. Sonuncu replikadan sonra Elmar Vəliyev telefonun dəstəyini asıb. Bizim əldə etdiyimiz məlumata görə Elmar Vəliyevin sui-qəstdən sonra psixoloji vəziyyətində də gərginlik müşahidə olunur. Mənbənin məlumatına görə Elmar Vəliyev bütün günü panika içərisində olur, yuxusu pozulub və gün ərzində bir neçə dəfə panik tutmalar nəticəsində qorxulu şəkildə nərələr çəkir, evdə olan əşyaların arxasında gizlənməyə çalışır. Yaxınları onu məşdağıya çıldığa aparmaq istəsələr də, amma bu hadisənin ictimailəşməsindən ehtiyat edərək gözləmə mövqeyini tutublar.